Salam əziz şagirdlər. 9-cu sinif ingilis dərslərimizə davam edirik. Bölmə 5-ə keçirik. 1-ci dərsimiz Traditional versus Social. Ənənəvi sosiyala qarşı. Exercise 1. Read the following statements and say if you agree or disagree. Why? Aşağıdakı ifadələri oxuyun, razı olub olmadığınızı söyləyin, niyə? Yəni niyə görə razısınız və ya razı deyilsiniz? İfadələrlə Social media allows people to follow developments in science and politics. Social media insanlara elm və siyasət sahəsindəki inkişafları izləməyə imkan verir. Dominating our lives, television is a cheap source of entertainment. Həyatımızda hakim olan televiziya əyləncənin ucuz bir mənbəyidir. Newspapers keep people informed about current events. Qəzetlər Hal-hazırdakı hadisələr haqqında insanları məlumatlandırır. Social media plays an important role in modern life. Müasir həyatda sosial media önəmli bir rol oynayır. People shouldn't waste time watching TV. İnsanlar televizora baxaraq vaxtlarını itirməməlidirlər. Yəni boşa xərcləməməlidirlər. Television is a reliable source of information. Televiziya, televizor etibarlı bir məlumat mənbəəidir. Keçirik digər tapşırığıımıza. Listening exercise 2. Work in pairs. Debate on following question. İkili çalışma, sıradakı sual haqqında debat edin. Can you imagine your life without social networking? Why? Why not? Siz sosial şəbəkəklər olmadan həyatınızı təsəvvür edə bilirsizmi? Niyə? Niyə görə yox? Kili arasında biri bu fikri qəbul edəcək, digəri isə qəbul etməyəcək və səbəblər göstərərək bir debat edəcəksiniz. 3A Listen to the teens' opinions and fill in the gaps. Pay attention to the words in italics. Audio 12. Gənclərin fikirlərini dinləyin və boşluqlar doldurun. İtalik olan olaraq verilmiş kəlmələrə diqqət edin. Sessiyası 12 verilib bizə. 12 nömrəli sessiyasını öncə dinləyəcək, sonra boşluqları dolduracaq. İndi isə 12 nömrəli sessiyanı dinləyək. Oreo script 12. TV plays a very important role in my life. Although this is a traditional way to be aware of something, I prefer watching TV to using social media sites. I think using social media networking is a waste of time as we can visit a site to check one thing and end up spending the whole day behind the screen not finding anything useful for us. However, TV is the main source of reliable information and the window through which we see the world. It gives us an opportunity to travel all over the world. I think it has a power to educate and broaden our minds after having a hard day i can escape from reality only relaxing in front of the tv. though not all social networking sites are useful but i prefer using them to watching tv or reading newspapers social media has fundamentally changed the way our television is made and watched today it's changing the way we communicate social tv. Helps us interact with TV programs. We aren't just watching a program, we are becoming part of a community and sharing experiences with other viewers all over the world. Instead of being passive viewers, we are actively taking part in what we watch. Nothing can be comparable with sitting on the sofa and Facebooking your way through the voice or sharing a tweet about your favorite football team. As for me, Along with negative points, social networking has lots of good points. First of all, besides watching different programs online and interacting with other viewers, it makes it easy to keep in touch with our friends as well. For instance, I can share my feelings with my friends on sites like Facebook or Twitter. I can express myself posting my new pictures. We can also make new friends by connecting with friends of friends. Social networking gives us a chance to interact and communicate with those who are far away from us. I can't imagine my life without it. It's a great way to entertain myself after a busy day's routine. On ki namre əsəsləsin dinlədik, keçirik yeni yeyitmələrlə bağlı mətnlərə. İlk mətnimiz Lamia ilə bağlıdır. TV plays a very important role in my life. Televiziya, televizor mənim həyatımda əhəmiyyətli bir rol oynayır. Although this is a way to be aware of something, I prefer watching TV to using social media sites. To be aware of something, bir şeydən məlumatlı olmaq, bir şeydən məlumatlı olmanın hansı yolu ola bilər? Traditional olacaq. Traditional way. Səs yazısı 12-dən də bildiyimiz üzrə, burada bir şeydən xəbərdar olmanın ənənəvi yolu olsa da, olmasına baxmayaraq, yəni way traditional way olacaq. Mən sosial media saytlarını istifadə etməkdən çox televizora baxmağa üstünlük verirəm. I think using social is a waste of time as we can visit a site to check one thing and end up spending the whole day behind the screen not finding anything useful for us. Burada da Social nə olacaq? Social networking olacaq. Sosial şəbəkə tərcüməsinə baxaq. Düşünürəm ki, bir şeyi yoxlamaq üçün bir saytı ziyarət edib bütün günü ekran arxasında oturmaq və bizim üçün faydalı bir şey tapmamaq üçün tapmamağa sərf etdiyimiz üçün sosial şəbəkədən istifadə etmək vaxt itkisidir. Waste of time. However, TV is the main source of information and windows through which we see world. Televiziya başdırca nə mənbəy olacaq. Burada da reliable olacaq. Səs yazısından anladığımız qədərlə, yəni etibarlı informasiya mənbəyi və dünyaya baxdığımız bir növ pəncərə kimi, onun üzərindən baxdığımız pəncərə kimidir dünyanı bizi göstərən pəncərə kimidir. Burada da source of reliable olacaq. It gives us an opportunity to travel all over the world. O bizə bütün dünya üzərində səyahət etmək imkanı verir. Burada səyahət, yəni vizual olaraq baxaraq biz dünyanın səyahət edə bilərik, məlumat ala bilərik. Bu mənağa gəlir. I think it has a power to educate and broaden our minds. Mən düşünürəm ki O, yəni televiziyanın bir gücü var ki, bizim zəkamızı, bizim zehnimizi öyrədir və üfüğümüzü genişləndirir. Yəni bu gücə sahibdir televiziya. After having a hard day, I can escape from reality only relaxing in front of TV. Çətin bir gün keçirdikdən sonra yalnız televizorun qarşısında rahatlayaraq gerçəklikdən qaça bilərik. Qaça bilirəm yəni escape from qaçmaq deməkdir. Yəni bütün günün yorğunluğunu televizor qarşısında rahatlayaraq tamamlaya bilərik. Bu şəkildə Lamiyanın Lamiyanın fikirləridir. O, sosial mediyadan daha çox üstünlük ver televizor izləməyə və televizorun üstünlüklərindən bəhs etdi. Keçirik tomma tom Not not all social networking sites are useful. I prefer using them to watching TV or reading newspapers. Bütün sosial şəbəkə saytları faydalı olmasa da, mən televizora baxmağı və qəzet oxumağı onlar üzərindən oxumağı üstünlük verirəm. Social has fundamentally changed the way how television is made and watched today. Burada səsləsindən aydın olduğu kimi, social media olacaq has fundamentally changed. Sosial media günümüzdə televizorun quruluşu və izlənməsinin tamamilə yöntemini tamamilə dəyişdirdi. Yəni kökdən dəyişdirdi. Yəni, televizorun hazırlanma şəkli, yayının hazırlanma şəkli və izlənmə şəklini kökdən dəyişdirdi burada social media olacaq. It is changing the way we communicate. Bu bizim ünsiyyət tərzimizi də dəyişdirdi. Social TV helps us with TV programs. Burada interact with olacaq TV programs. Social TV burada nəzərdə tutduğu social media üzərindən ya internet üzərindən istifadə olunan televiziya bizə televiziya proqramları ilə ünsiyyət bizə televiziya proqramları ilə düzyət qurmağa kömək edir. Burada da sonrakı cümlələrdə açıqlayacaq necə olduğunu. We aren't just watching a program, we are becoming part of a community and experience with other viewers all over the world. Burada da sharing experience olacaq. Təcrübəni bölüşmək. Yəni sadəcə bir verilişə, bir proqrama baxmaqla qalmırıq. Biz həmçinin o cəmiyyətin O cəmiyyətin, topluğun bir hissəsi olaraq və dünya üzərindəki digər baxıcılarla, seyredənlərlə təcrübəmizi paylaşırıq. Instead of being passive viewers, we are actively taking part in what we watch. Passiv izləyici olmaq əvəzinə, biz dediklərimizdə fəal iştirak edirik, yəni onlarla bağlı fikir mübadiləsi edirik. Onlarla bağlı fikirlerimizi bölüşerek diğerlerin şahslarının da fikirlerini alırız. Bu şekilde sosyal TV'lerle bir növ ünsiyet yaradırıq. Sadece izleyip geçmirik. Nothing can be comparable with sitting on the sofa and Facebooking your way through the voice or sharing a tweet about your favorite football team. Heç bir şey divanda oturup ses vasitəsilə Facebook yazmaqla veya Ən sevdiyiniz futbol komandası haqqında tweet paylaşmaq ilə müqayisə edilə bilməz. Yəni burada sosial medianın inkişafı nəzərdə tutulur. Sadəcə səs vasitəsi ilə, pult olmadan da səs vasitəsi ilə məlumat qəbul edilməsi və ya tweet üzərindən, Twitter üzərindən bir sevdiyiniz futbol komandası haqqında bir paylaşım etməyin etməklə heç bir şeyin müqayisə edilə bilməyəcəyini deyir tam bu cür fikirləşir. Tam da ənənəvi televiziyadan daha çox sosial internet üzərində olan televiziyaya üstünlük verir. Onu anlayırıq buradan. Keçirik son olaraq keytin mətninə. As for me, along with negative points, social networking has lots of good points. Mənə gəldikdə, yəni mənim fikrimcə, mənfi məqamlar, mənfi nöqtələrlə yanaşı social şəbəkədə Çox yaxşı məqamlar var. First of all, besides watching different programs online and interacting with other viewers, it makes it easy to keep in touch with our friends as well. Hər şeydən öncə, onlayn fərqli proqramlara baxmaq və digər izləyicilərlə münasibət qurmaqla yanaşı, dostlarımızla əlaqə saxlamağı asanlaşdırır. Yəni sosial media nəzərdə tutur. I can share my feelings with my friends on sites like Facebook or Twitter. Burada for instance olacak örnek olarak mən Facebook ve Twitter benzeri saytlarda dostlarımla öz duygu düşüncelerimi paylaşırım. I can express myself my new pictures. Mən öz şeklimi ne özümü ifade edebilirim burada posting olacaq. We can also make new friends by connect with friends of friends. Dostlarımızın dostları ilə də əlaqə quraraq yeni dostluqlar əldə edə bilərik. Dostların sayını artırmaqla bağlı deyir. Social networking gives us a chance to interact and with those who are far away from us. Communicating olacaq, yəni ünsiyyət. Sosial şəbəkə bizə Bizdən uzaq olanlarla münasibət qurmaq və əlaqə saxlamaq şansı verir. I can imagine my life without it. Mən onsuz həyatımı təsəvvür edə bilmirəm. It is a great way to entertain myself after a busy day's routine. Bir gündəlik işdən sonra özümü əyləndirməyin ən əlverişli yoludur, ən gözəl yoludur. Yəni sosial media ilə məşğul olmaq, sosial mediada olmaq. Bu şəkildə ki, də sosial medianın üstünlüyü ilə bəssetdi. Üç mətnimizi oxuduq. İlkində traditional way, social networking olacaq. Source of reliable, etibarlı informasiya, məlumat mənbəyi kimi olacaq. 4-cüdə social media, sosial media, 5-ci də isə interact with TV programs TV proqramlarla inisiyativ qurmağımıza kömək edir. 6-cıda sharing experiences öz təcrübələrini paylaşır. Dedi mətndə for instance, nümunə olaraq məsələn burada posting my new pictures, yəni göndərərək postallar yararaq, burada sosial mediada paylaşaraq bir növ mənasına gəlməkdədir və 9-cu burada com communicating with those who are far away from us şəklində tamamlayacaq. Bu şəkildə boşluqları doldurduq. Açıklamanın digər qismində isə italik kəlmələrə diqqət edin. İtalik kəlmələr to be aware of xəbərdar olmaq mənasına gəlir. preferred üstünlük vermək, seçmək mənasındadır. escape from bir şeydən qaçmaq mənasındadır. Domun mətninə baxırıq taking part in iştirak etmək mənasındadır. Keytin mətnində isə interact with qarşılıqlı ünsiyyət mənasındadır. keeping in touch əlaqə saxlamaq, connecting with connecting with əlaqə qurmaq kimi mənalara gəlməkdədir. Keçirik digər tapşırığıımıza. Exercise repeat discuss the advantages and disadvantages of social networking giving your own opinions. Sosial şəbəkələrin faydaları və düzenləri üzərinə öz fikirlərinizi müzakirə edin, verin və öz fikirlərinizi müzakirə edin. Bununla da bağlı özünüz açıqlama yaza bilərsiniz. Grammar, grammatika exercise for match the words and phrases 1 to 8 with prepositions A to H. 1-dən 8-ə burada verilmiş ifadələrlə A-dan H-a olan E-dən H-ə qədər olan sözənlərini istifadə edin. İlk öncə keep in touch, keep in touch with olacaq. Əlaqə saxlamaq. Take part, take part in olacaq. D olacaq. İştirak etmək. Share burada da with olacaq. C variantı. Bölüşmək, paylaşmaq. Escape from olacaq. B variantı. Qaçmaq, bir şeydən qaçmaq. Interact O da wiz olacaq. Qarşılıqlı ünsiyyət, to be aware of olacaq. Xəbərdar olmaq, məlumatlanmaq. Connect bu da h variantı, wiz olacaq. Əlaqə qurmaq. Prefer doing something bu da to olacaq, g variantı. Bir şey etməyi üstün tutmaq, bir şeyi etməyə üstünlük vermək kimi bu şəkildə qarşılaşdıracaq. Exercise 5 choose the word phrase with a different preposition. Farklı söz öneği ile olan kelimeyi seçin. Burada ilk iki Connect with, prefer to, listen to, happen to. Burada connect with başka söz öneği ile olan kelimedir. Geçirik 1.'ye. Interact with olacak, keep in touch with olacak, to be aware of olacak. Burada farklı olan bu olacak. Share Will olacak. Prefer to olacak. Escape from olacak. So, subscribe to olacak. Transmit to olacak. Escape from kaçmak bu farklı olacak sözünü. Slightly take part in olacak. Connect with. Provide with. Interact with. Burada da take part in olacak. İştirak etmek manasındadır. Bu farklı. sözən ilə olan kəl kəlmə və ya ifadə olacaq. Burada for, rely on, depend on, insist on, keep in touch biz olacaq. Burada da sonuncu fərqli sözönlünə olan ifadə olacaq. 5 believe in, take part in, be interested in, escape from. Burada da yenə ikincidə olduğu kimi escape from olacaq bu kəlmə olacaq. 6 be aware of interact with care of dream of. Buradan da interact with kelməsi fərqli söz önü ilə olan kəlmə olacaq. Buradan da bu kəlmələrin hansı söz önləri ilə istifadə olunduğunu, preposition-larla istifadə olunduğunu öyrəndiniz. Keçirik digər tapşırığa. Reading exercise 6. Working pairs, discuss the question and say if you agree or disagree. Why? Kilich işləmə, sualı müzakirə edin. Bununla razısınızmız və ya razı deyilsiniz, söyləyin. Niyə görə? Səbəblər verin, yəni: Do you think all news services present the same information? Why? Siz fikirləşirsiniz ki, bütün məlumat xidmətləri, agentlikləri eyni məlumatı təqdim edirlər, niyə? Bu sualla bağlı öz fikrinizi paylaşın. Bunlara razı olub olmadığınızı söyləyin. Exercise 7. Working in pairs. Read the parts and put them in in the correct order to make up a text. İkili çalışma. Bölümleri oxuyun və onları bir mətn olacaq şəkildə düzgün ardıcıllıqla yerləşdirin. Əncəliklə bizə verilən bölmələrin tərcümələrini edək, sonra sıralamaya keçəcəyik. A. News services began in Europe during the 1820s and 1830s. Avrupa'da haber hizmetleri 1820-1830. illerde başladı. One of the first was Reuters. İlklərdən biri Reuters idi. It was founded by German-born Baron de Reuters, who began spreading the news in 1849. Onu Alman əsirli Baron de Reuters qurmuşdu və 1849-cu ildən xəbər yayımağa başladı. Reuters transmitted information mainly by telegraph. Reuters əsasən telegraf vasitəsi ilə məlumat ötürürdü. He used pigeons to carry news where telegraph line lines didn't go. Haradakı telegraf xətləri getmirdi, o Göyərtinləri məlumat daşmaq üçün istifadə edirdi. In 1850, he officially opened the Reuters news services based in London, England. 1851-ci ildə o rəsmi olaraq Reuters xəbər xidmətini İngiltərədə, Londonda, Londonda açdı. Yəni ilk olaraq Londonda olub, it is earliest service provided only financial news. İç xidməti sadəcə maliyyə xəbərləri vermək idi. Financial news. The first major news event that Reuters covered was America's Civil War. İç böyük xəbər hadisəsi Reuters-ın hazırladığı Amerikanın vətəndaş mühərribəsi idi. Yəni iç böyük qlobal xəbər xəbəri, səs gətirən xəbəri Amerikanın vətəndaş mühərribəsi haqqında olan xəbərlər idi Reuters-ın. Keçirik digər bölməyə. Mini media agencies hire their own teams of, lo of local reporters. Aksər media agentlikləri öz komandalarına, bir növ qruplarına yerli müxbirlər alır, işə götürür yəni. But only large news services employ reporters throughout the world. Ancaq sadəcə böyük xəbər yanı, geniş miqyaslı xəbər xidmətləri Dünyanın hər tərəfindən müxbirlər götürür, işə götürür. These companies transmit the news to the to newspapers and radio and television stations that subscribe to their services. Bu şirkətlər onları onlara onların xidmətlərinə abunə olan qəzetlər, radio və televizya stansiyalarına xəbərlər ötürür, məlumatlar, xəbərlər ötürür. All subscribers receive the same national and international stories. Bütün abonentlər eyni milli və xarici hekayələr, yəni burada xəbərlər alır mənasındadır. It, in addition, each subscriber gets regional news, weather and sports items. Əlavə olaraq hər abonent regional yerli xəbərlər, hava və idman xəbərlərini də alır. Yəni xəbər agentlikləri vasitəsilə keçirilir bu mətnə. See today along with Reuters, the Associated Press and United Press International, UPI, qısacası AP, are two of the world's biggest news gathering services. Günümüzdə Reuters-la yanaşı, yəni Reuters xəbər agentliyi ilə yanaşı Associated Press və United Press International da dünyanın ən böyük xəbər toplama servislər, xidmətlərdir. İki ikisi də the AP is a non-profit group. Associated Press, yəni qeyri-kommersiya qrupudur. It was founded in 1848 by six New York City newspapers. O 1848-ci ildə 6 New York şəhərinin qəzet qəzeti tərəfindən, yəni burada newspapers qəzet yayın demək olar, qəzetlər tərəfindən qurulmuşdur. Today it's owned and run by more than 1500 daily presses. Günümüzdə o özəlləşdirilib və 1500 gündəlik yayınla xidmət göstərir. Yayından çox 1500-dən çox gündəlik yayına xidmət göstərir. US Radio and Television Stations as well as foreign news media also subscribe to the services. Amerika Birləşmiş Ştatları radio və televizya stansiyalarının yanında xarici xəbər medialarda da bu xidməti xidmətə abunədir. Yəni Associated Press-in xəbər agentliyinə abunədir. Bu şəkildə tamamladıq. Digər Modern news services provide newspapers, radio and TV stations, cable networks and news magazines with daily reports, photographs and artwork. Müasir xəbər xidmətləri agentlikləri qəzetlər, radio və televizya stansiyaları, kabel şəbəkələri və xəbər jurnallarını gündəlik raportlar, şəkillər və sənət əsərləri ilə təmin edir. They have come a long way from relying on pigeons and telegraph wires. Göyərlinlərə və telegraf xətlərinə güvənərəkdən uzun bir yol qət etdilər. Yani müasir media xidmətləri nəzərdə tutur. Around the clock, today's news stories are rapidly transmitted worldwide via a satellite. Saat ərzində, gün ərzində, günümüzdə yeni hekayələr sürətlə pek vasitəsilə dünya etrafına ötürülür. Yani dünya seviyesinde pek vasitəsilə daha sürətlə ötürülür. Keçirik son bölməmizə. E, do you ever read something in the newspaper and then hear, in, then hear it reported later on TV news? Hiç heç, heç gazetdə oxuduğunuz bir şeyi daha sonra televizor xəbərlərində mi? Yani televizorda verilən Raportlarda, xəbərlərdə, hesabatlarda eşitmisinizmi? Why do both reports present the same information in nearly the same words? Niyə hər iki hesabatda, yəni həm televizorda, həm qəzetlərdə olan nəzərdə tutulur, məlumatlar eyni sözlərlə, yəni eyni sözlərlə təqdim edilir, hardasa eyni sözlərlə təqdim edilir demək istəyir burada. Because most foreign and national news is provided by news services. Çünki xarici və milli xəbərlərin əksəriyyəti xəbər xidmətləri tərəfindən təmin edilir. Yəni burada bir qaynaq olduğuna görə, əksəriyyəti eyni sözlərlə, yaxın sözlərlə o xəbəri insanlara çatdırır və ya yayınlayırlar. Bu şəkildə məlumat verildi. İlk öncə baxarsaq, burada sualla başlayır mətn. Yəni tekst sualla başlayə bilər. Siz qəzetdən oxuduğunuzu, televiziyada eşitdiyinizi ilə bağlı sualla başlayır. Bu 1 olacaq. Sonra media ilə bağlı, media xəbər agentlikləri ilə bağlı giriş edir. Burada yəni yerli kanal, yerli xəbər xidmətləri, xarici xəbər xidmətləri barədə giriş məlumatı verir. Bu 2 olacaq. Bundan sonra isə tarixlə bağlı, xəbər xidmətlərinin tarixini ilə bağlı məlumat verilir. E 3-cü bölümü olacaq. Bu məlumatdan sonra Reuters-la bağlı məlumatdan sonra daha 2 xəbər agentliyi bizə təqdim edilir. Associated Press və United Press International. Ən sonda isə günümüzdə olan, keçmişdən günümüzə qədər olan inkişaf mərhələsi, yəni yəni keçmişdə Göyrçinlər və telegraf xətləri istifadə edirdilər və uzun bir yol qət etmişdilər günümüzə qədər. İndi isə sadəcə peyklər vasitəsilə çox sürətlə dünyanın ətrafına ötürülürlər xəbərləri ən sonunda D bölməsi ilə sonlandırılmışdır. Exercise 8. Think, pair and share your ideas on the following question. Aşağıdakı sualla bağlı, sual üzərində düşünün, bölüşün və öz fikirlərinizi, ideyanızı paylaşın. Sualımız nədir? What is the role of modern news services in our society? Bizim cəmiyyətimizdə müasir xəbər xidmətlərinin rolu nədir? Burada nümunə verilib. They provide radio and TV stations. Onlar radio və televizya stansiyalarına təmin edirlər, yəni məlumatla. They spread news. Onlar xəbər yayırlar örnek olaraq provide reports, photographs and artworks. Burada mətnində də var idi. Deyilir reports, photographs and artwork, yani gündəlik hesabatlar, şəkillər və sənət əsərləri, sənət işlərini təqdim edirlər. Bu şəkildə açıqlamalar yaza bilərsiniz. Keçirik digər tapşırığa. Exercise 9. What do these numbers stand for in exercise 7? tapşırıq 7-də aşağıdakı yəni bu rəqəmlər nəyi ifadə edir demək mənasındadır? Yəni nə ilə bağlıdır? Baxırıq One, 1830. 1830. Baxırıq mətnimizə. Burada Avropadakı xəbər xidmətlərinin başlama tarixidir. 1820 and 1830s. Hər iki rəqəm bura da baxırıq. 1-ci və 7-ci bölmə Avropadakı xəbər agentliyinin xəbər xidmətlərinin başlama tarixidir. 2. Vantage 500 500 1500. Burada Associated Press nəzərdə tutulur. Associated Press is owned and run by more than 1500 daily presses. Yəni 1500-dən çox gündəlik yayınla çalışır. Bu da ikinci rəqəmlə əlaqəli idi. Üçüncü 2 rəqəmi yenə burada Associated Press və United Press International dünyada ən geniş xəbər toplama xidmətidir. Two of the world's largest news gathering services olacaq. Bu şəkildə yazacağıq. 4 6. Burada Associated Press was founded in 1848 by six New York City newspapers. Yəni Associated Press 6 New York şəhəri qəzeti tərəfindən qurulmuşdur. New York şəhərindəki qəzet tərəfindən yayın tərəfindən bir növ. Burada 6 istifadə olunub. Digərinə baxırıq. 5. 1849. Burada Reuters-la bağlı Baron Reuters ilk dəfə 1849-da begin spreading, spreading the news in 1849. 1849-da xəbər yaymağa başlamışdır. Bununla əlaqəlidir 1849 6 1851 yenə baxırıq. Bu da A bölməsindədir. Burada in 8 fifth one, the official opponent the Reuters news services based in London, England. Ya yəni, rəsmi olaraq fəaliyyətə keçmə tarixidir 1851 və yeddincinini demişdik 1820-830-cu illər Avropada xəbər yaymaq, yəni Avropada xəbər xidmətlərinin başlama tarixi son olaraq 1848, 1848 baxırıq burada Associated Pressin qurulma tarixi it was founded in 1848 altı New York şəhəri qəzet tərəfindən New York şəhərindəki qəzet tərəfindən keçirik digər tapşırığıma exercise 10 working pairs search for the words in the text ikili çalışma mətnindəki sözlər üçün axtarın yəni burada bizə məlumat verir onun açıklaması nə olacaq van What nine letter verb from the reading passage mean, passage means to agree to receive and pay for something such as a newspaper for a period of time? 9 hərflik feildir oxuduğumuz parçalardan və hər hansı bir zaman aralığında ödəniş vasitəsi ilə yəni bir qəzetə və ya bir şeyə almaq üçün razılaşmaq və ödəmək üçün razılaşmaq. Bu da nə olacaq? Baxırıq mətninə. US radio and television stations as well as foreign news media. Media also subscribe to the services. Subscribe abunə deməkdir. Xidmətlərinə abunə olmaq, abunə. Burada S ilə başlamışdır və 9 hərflə subscribe olacaq. 2. What ten letter noun from the reading passage is a form of the word you have just written? İndice yazdığınız yani subscribe kelimesi, abone kelimesinin 10-herifli isim halı, bu da subscriber, aboneci olacak. 3. What nine letter noun from the reading passage mean, as, means an object or device put into orbit around the Earth? 9 hərfdən ibarət isimdir oxuduğumuz pasajda və bu cihaz və ya alətdir ki dünya ətrafını orbitində yerləşir bu da əlbəttə ki p2 olacaq bu da əlbəttə ki p2 olacaq satellite yəni article yazılmayacaq burada satellite olacaq 9 hərflə for what nine letter adjective from the reading passage means having to do with matters of money. Yəni 9 hərflə bağlı sifətdir oxuduğumuz paşajlarda pul məs məsələləri ilə əlaqəli mənası var. Yəni bu da financial olacaq. Baxırıq burada. Yadınızdadırsa, ilk olaraq rəsmi qurulduqdan sonra only financial news. Sadəcə maliyyə xəbərləri, maliyyə xəbərlərinə bağlı məlumat təqdim edirdi, təmin edirdi. Bu da financial olacaq. Yəni F ilə başlayır, financial 9 hərflidir. Bu şəkildə tamamlayacaq. Exercise 11. Complete the puzzle with the words from the reading passage. The clue words are synonyms of the answer words. Pazlıyı oxuduğunuz mətnindən sözlərlə tamamlayın və açar olaraq, yəni ipucu olaraq verilən sözlərin sinonimlərdir. Across, down, horizontal, vertical, yəni aşağıya doğru və yana doğru. Baxırıq, birdən başlayırıq. Established qurmaq, broader, founded olacaq. İlk dəfə burada mətnində də var, göstərək mətnindən. It was founded 1848-də qurulmuşdu burada funded olacaq. Establishin sinonimi to globalə. To globalə global geniş miqyası, dünya miqyaslı. Burada da to worldwide olacaq. Three by vasitəsilə bir növ onunla. Burada da via olacaq. Qada mətnində də verilmişdir, göstərək. Via satellite. Bir pek vasitəsilə horizontallara for send göndərmək, ötürmək, transmit olacaq. Ötürmək, five newspaper gazetlər, burada da press olacaq, yayınlar. Press burada göstərək, onlarda mətnində göstərək. Deməli press yayın, qəzet bu şəkildə olacaq. Keçirik digər tapşırığımıza. Exercise 12. Say the adverb form Of each word below you will find adverbs in the reading passages. Oxuduğunuz hər sözün aşağıda zərf, zərfini söyləyin, zərf formasını və siz oxuduğumuz mətndən tapa bilərsiniz bu zərfləri də. One regional yerli, regional adverb zərf olaraq regionally. Yəni regional olaraq. Two near yaxın sifət olaraq nearly təxminən olacaq l y yəni nearly kəlməsi sı official adjective bu da rəsmi olacaq officially rəsmi olaraq zərf for rapid adjective sürət sürətli zərf olaraq rapidly sürətlə bu şəkildə düzəlt formalarını düzəldəcək. 13 working pairs unscramble these words from the reading passage and use them to complete the analogies. İkili çalışma, sözləri düzəldin, yəni hərflərin yeri dəyişmişdir. Onları pasajdakı pasajı oxuyaraq sözləri düzəldin və analoqiyanı tamamlayın. Bu da nə ola bilər? Daily olacaq, gündəlik. B poisons, pigeons pigeons göyərcinlər C yəni gündəlik göyərcinlər burada C nə ola bilər? Modern olacaq, müasir. D foreign xarici olacaq. Bunların hər biri də mətində var. Açıklama vasitəsi ilə bizə verilən kəlmələri burada yerləşdirəcək. 1 one near is too far as local is to yaxın nə qədər uzaqdırsa yerli də o qədər nə ola bilər foreign yani yaxın uzaq antonimdirsə yerli xarici o şəkildə antonimdir to January through December is to monthly as Sunday through Saturday is to yanvardan dekabrada qədər aylıq بازar günündən 6-cı günə qədər də gündəlik olacaq. Bu da daily olacaq. Sure spaniels are to dogs as pigeons are to birds. Yəni spaniels, spaniels burada məlumat verək, qulaqları saça bənzəyən bir itdir. Yəni bu necə bir it növüdürsə, göyərlərlər də bir quş növüdür. For did date, dated is too old fashioned. As current is to modern olacaq. Tarixi nə qədər köhnə modadırsa, hal-hazırda da müasirlə əlaqəlidir, modern olacaq. Vocabulary exercise 14 match the bold face words in the text with their definitions. Mətndəki qara ilə verilmiş sözləri açıqlamaları ilə uyğunlaşdırın. 1 in a fast or sudden way. Sürətli və ani şəkildə əlbəttə ki bu rapidly olacaq sürətlə to not establish to make a profit money yəni hər hansı bir pul mənfəət qazanç gətirmək üçün qurulmamışdır o mənanadadır bu da qeyri kommersiya olacaq non profit 3 to depend on or trust someone or something kiməsə və ya bir şeyə bağlı olmaq inanmaq güvənmək mənasındadır. Rely on olacaq for to broadcast something or to send out or carry signals using radio, television. Hər hansı bir yayın, yayın etmək və ya göndərmək və ya daşımaq radio, televizya vasitəsilə siqnal göndərmək və ya daşımaq bura transmit olacaq ötürmək 5 to employ someone or pay someone to do a particular job to pay to use something for a short period birisini işə almaq və ya müəyyən bir işi görmək üçün ona ödəniş etmək və ya qısa bir zaman perioduna bir şey etmək üçün ödəniş ödənmə bu da to hire olacaq şey götürmək 6 from or connected with a particular area. Müəyyən bir ərazi ilə bağlı olmaq və ya ərazidən, bu da local olacaq, yerli. 7 to cover to cause to cover, reach or have effect on a wider or increasing area. Daha geniş və ya artan bir sahəni əhatə etmək, çevrələməyə səbəb olmaq, bir növ əldə etmək və ya təsir etmək. Bu da spreading olacaq, yayılma. Burada da kəlmələr verilmişdir, açıqladığımız kəlmələrdən bəziləri. Exercise 15. Complete the sentences with the words in the box in the right form. Qutudakı sözlərin düzgün formaları ilə cümlələri tamamlayın. One the fire very because of strong wind. Güclü külək nəticəsində alov nə oldu? Burada yaza bilərik spread yayıldı very rapidly. Çox sürətlə yayıldı olacaq. To Esma was by the first company she applied to. Esma iç müraciət etdiyi şirkətə, şirkət tərəfindən nə nə oldu? Burada hired olacaq. Yəni işə götürüldü. Three things are changing very rapidly olacaq yenə. Hadisələr, işlər sürətlə dəyişir. İşlər sürətlə dəyişir, yəni şeylər sürətlə dəyişir. For this is a program for disabled students. Bu əlil tələbələr üçün necə bir proqram ola bilər? Non-profit, yəni buradan hər hansı bir pul və qazanc götürülməyən bir qeyri-kommersiya proqramıdır. Five lemon can't good weather for the whole trip lemon bütün səyahət boyunca yaxşı havaya nəyə nə bilməz. Burada will I on etibar edə bilməz güvə və nə bilməz olacaq. 6 How much would it cost to a car for the weekend? Həftə sonu üçün bir maşın üçün nə qədər xərcləməliyəm? Yəni nə qədər dəyər olacaq kirayə götürmək üçün? Burada bu da hire olacaq. Cost to hire 7 the information is electronically to the central computer. Mərkəzi kompüterə məlumatlar elektron şəkildə, elektron olaraq nə olur? transmitted olacaq, göndərilir. 8 He has a four months contract fixing computers at a company. Burada da o bir şirkətlə kompüterləri problemləri həll etmək üçün, onları təmin etmək üçün 4 aylıq kontrat kontraktı var. Burada da nə ola bilər? A local company, yerli şirkətlə olacaq. Writing exercise 16. Write an essay on the following topic. See the types on page 996. Aşağıdakı mövzu ilə üzərində, mövzu ilə bağlı esse yazın və 96-cı səhifədəki tipslərə baxın, ipuclarına baxın. Spreading fake news via social media and its effects on society. Sosial media vasitəsi ilə yalan xəbərin yayılması və cəmiyyət üzərindəki təsiri bu barədə writing yazım məlumatı verir. 5-ci bölmənin ilk dərsi bu qədər. Digər dərsdə görsənədək. Sağ olun.